Rusiya Silahlı Qüvvələri Kiyevdə, Fedorovka, Vinarovka və Antopoldakı rabitə və kommunikasiya mərkəzlərini yüksək dəqiqlikli silahlarla vurub. Eləcə də Kiyevdəki Antonov zavodunun ərazisindəki böyük silah sursat anbarı məhv edilib. Yeni Avaz Komutası istinadla xəbər verir ki, bu barədə bazar ertəsi jurnalistlərə Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi General-Mayor İqor Konoşenkov məlumat verib. Bundan əlavə Kiyev yaxınlığındakı Antonov zavodunun ərazisində çoxsaylı reaktiv raket sistemləri üçün böyük sursat anbarı məhv edilib. Həmin anbarlardan Rusiya qoşunlarının bölmələri atəşə tutulub, deyə o əlavə edib. Sizlərə Astara və Lerik dağlarında yüzlərlə dağ çiçəyindən yetişdirilən 100% təbii arıcı vidadinin balını təklif edirik. Ekrandakı nömrə ilə əlaqə saxlayaraq şəfa mənbəyi olan baldan əldə edə bilərsiniz.